Sizcə Azərbaycanda ilk avtobus nə zaman tətbiq edilmişdir? Buna keçməzdən əlavə, əvvəlcə avtobusun tarixinə bir balaca baxaq. Xahiş edirəm videonu axıra qədər izləyin. İlk avtobus 1662-ci ildə Blaise Pascal tərəfindən tətbiq edilmişdir və Parisdə tətbiq edildi. Adətən at qoşulmuş 8 və 12 yerlik omnibuslardan və yaxud dilijanslardan istifadə olunurdu. İlk dəfə daxili mühərrik, yəni yanma mühərriki ilə, yanacaqla işləyən avtobus isə 1894-95-ci illərdə Cənubi Almaniyanın Zigen şəhərində tətbiq edildi. Benz firmasının avtobusları işləyirdi. İlk şəhər içi avtobus isə 1903-cü ildə Londonda təşkil edildi. Rusiyada ilk avtobuslar 1907-9-cu illərdə Arxangelsk şəhərində tətbiq edildi. Lakin Qafqazda ilk avtobus isə Tiflis-Vladikavkaz marşrutu ilə işləyən Yedigarov qardaşları tərəfindən tətbiq edilən olan avtobus idi ki, 1907-ci ildən işə düşməyə başladı. Azərbaycanda ilk avtobus sizcə harada tətbiq edilsə yaxşıdır? Bu, Yelizavetpol, Gəncə şəhərində tətbiq edildi. 1910-cu ildə Almanlar tərəfindən tətbiq edilən bu avtobus Yelizavetpol Yenendorf marşrutu ilə hərəkət etməyə başlamışdı. Əvvəldə 8 yerli idi, daha sonra isə 12 yerli avtobusdan istifadə etdilər.